Azərbaycan televiziyasında xəbərlərin vaxtıdır. Hər vaxtınız xeyir. Əvvəlcə qısa başlıqlara nəzər salaq. Prezident İlham Əliyev Səudiyyə Ərəbistanı Krallığının energetika naziri Şəhzadə Əbdüləziz bin Salman Əl-Səudi qəbul etdi. Avropa İttifaqı minalarda təmizlənmək üçün Azərbaycana əlavə 8 milyon avro ayırmağı planlaşdırır, Avropa Komissiyası açıqladı. Laçın rayonunun Sus kəndi də böyük qayıdışa hazırlaşır. Kənddə sakinlərə yaradılan şərait haqda birbaşa bağlantıda. İçəri şəhərə giriş məhdudlaşdırılır. Qaydalar hansı nəqliyyat vasitələrinə aiddir və səbəb nədir, birazdan biləcəksiniz. İndi isə daha ətraflı. Prezident İlham Əliyev bugün Səudiyyə Ərəbistanı Krallığının energetika naziri Şəhzadə Əbdüləziz bin Salman Əl-Səudi qəbul edib. Görüşdə Azərbaycanla Səudiyyə Ərəbistanı Krallığı arasında dostluq münasibətlərinin müxtəlif sahələrdə, o cümlədən enerji sahəsində uğurla inkişaf etdiyi bildirildi. Söhbət zamanı ölkələrimizin OPEC Plus çərçivəsində əməkdaşlığının önəmi vurğulandı. Azərbaycanla Səudiyyə Ərəbistanı Krallığının aparıcı Aqua Power şirkəti arasında ölkəmizdə bərpa olunan enerji sahəsində uğurlu əməkdaşlığın həyata keçirildiyi qeyd olundu və bu sahədə yaxşı potensialın olduğu bildirildi. Görüşdə COP29-un Azərbaycanda keçirilməsinin əhəmiyyətinə toxunuldu. Avropa İttifaqı mina təmizləmə işləri üçün Azərbaycana əlavə 8 milyon avro ayırmağı planlaşdırır. Bu barədə Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin təşkilatçılığı ilə keçirilən Avropa komandasının mina əleyhinə təşəbbüsü mövzusunda tədbirdə bildirilib. İllərdir ki, Avropa İttifaqı Azərbaycanın güclü və yaxşı tərəfdaşı olub. Bizim bu əməkdaşlıqla prioritetlərimiz var. Münaqişənin başladığı vaxtdan bəri Azərbaycan vətəndaşları minalardan əziyyət çəkib və bu illər ərzində Avropa İttifaqı Azərbaycanın yanında olub. Bugün minalardan təmizlənmə Azərbaycan üçün əsas prioritetlərdən biridir və bu istiqamətdə biz Azərbaycana kömək etməyə hazırıq. Minalar həyatın müxtəlif sahələri üçün təhdid yaradır. Onun ağır nəticələri ilə insanlar üzləşir. Avropa İttifaqına 10 üzv dövlət bugün elan edilən təşəbbüsə töhfə verir və buna qoşulanların sayı artacaq. Təşəbbüsün büdcəsi 8 milyon avro dəyərində olacaq və bu təşəbbüs mina qurbanlarına dəstək, minalarla bağlı maarifləndirmə, minaların təmizlənməsi prosesini əhatə edəcək. Biz bu təşəbbüsü daha da irəli aparmağı planlaşdırırıq. Minalar münaqişənin faciəli irslərindən biridir və onun həlli həmrəlik tələb edir. Mina hər kəsə, o cümlədən uşaqlara təsir edən, iqtisadi və sosial inkişafa mani olan, faciəvi nəticələrə səbəb olan və buna görə də prioritet pilləni daha qətiyyətli irəlləməyə ehtiyac olan bəladır. Azərbaycan Respublikası piyada əleyhinə minalarla bağlı ciddi problemlə üzləşib. Ermənistanın 30 ilə yaxın davam edən işğalı ərazilərin minalarla çirklənməsi ilə nəticələnib. Təəssüf doğurur ki, Azərbaycan dünyada minalardan ən çox çirklənmiş ölkələr sırasındadır. Hesablamalara görə Azərbaycan ərazisinin təxminən 12% 1,5 milyon piyada əleyhinə mina və qeyri-müəyyən sayda partlamamış sursatla çirkləndirilib. Bu, mülki şəxslər üçün ciddi risk törədir və xüsusilə işğaldan azad edilmiş ərazilərdə sosial-iqtisadi inkişafa mani olur. 2020-ci ildə müharibə başa çatandan 2024-cü ilin aprelin 24-ünə qədər olan müddətdə 212 mina hadisəsi baş verib. Aralarında qadınlar və uşaqlar da olmaqla 356-dan çox adam bu hadisələrin qurbanına çevrilib. İşğaldan azad olunan ərazilərdə təxminən 1,5 milyona qədər mina aşkarlanıb. Bu barədə isə Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri Vüqar Süleymanov ASTV xəbərə açıqlamasında deyib. Bizim təxmini hesablamalarımıza görə Azərbaycan ərazisində işğal altında olmuş ərazilərdə 1,5 milyona qədər mina bastırılıb. Partlanmış hərbi sursatlar bu rəqəmin daxil deyil bu rəqəmə. Partlanmış hərbi sursatların sayı sözsüz ki, daha çoxdur. Bildiyiniz kimi, dərhal 2-ci Qarabağ müharibəsindən dərhal sonra mina təmizləmə işlərinə start verildi və bugünə qədər 134 min hektardan çox ərazi deməli, təmizlənmişdir və son istifadəçilərə təhvil verilmişdir. Bu illər ərzində 119 mindən çox mina və partlanmış hərbi sursat aşkar edilərək zərərsizləşdirilmişdir.
Yaxın zamanlarda böyük qayıdış baş tutacaq. Sus kəndindən ən son görüntüləri təqdim etməkdə davam edirik. Bu dəfə isə Sus kənd bağçasından sizə görüntüləri təqdim edəcəyik. Bağça tamamilə hazırdır. Bir sözlə, öz balaca fidanlarını qarşılamağa tələsir Sus kəndindəki bağça. Ən son görüntüləri bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Ayşən Cümşidova ötürəcək. Buyur Ayşən, eşidirik səni. Bəli, böyük qayıdış planına əsasən sakinlərin işğaldan azad olunmuş doğma yurdlarına köç prosesi mərhəli şəkildə həyata keçirilir. Bu zaman əsas prioritetlərdən biri də məhz təhsilin də geri qayıtmasıdır. Bu baxımdan ilkin addımlardan biri də bağçaların təsis olunmasıdır ki, məhz biz hazırda da Sus kənd uşaq bağçasındayıq. Bağça tamamilə hazırdır. Son təmizlik işləri həyata keçirilir ki, artıq bir neçə gündən sonra bağça öz balaca fidanlarını qəbul etməyə hazır olsun. Qeyd etdiyimiz kimi bağça bir mərtəbədən ibarətdir və 50 yerlik nəzərdə tutulub. Bir-bir otaqlara daxil olaq, otaqlardakı bu gözəl mənzərəni sizlərə təqdim edək. Bura həm musiqi, həm də idman zalı üçün nəzərdə tutulub. Balaca fidanlarımız burada həm musiqi biliklərinə yiyələnəcəklər, eyni zamanda sağlamlıqlarını daha gözəl inkişaf etdirmək üçün idmanla məşğul olacaqlar. Divarlardakı dizayn isə elə balaca fidanlarımız kimi rəngarəng və sözün əsl mənasında göz oxşuyur. Digər otaqlara daxil olaq, burada balaca fidanların həm gələcək inkişafı baxımından, eyni zamanda onların rahatlığı baxımından çox ən müasir standartlara cavab verəcək şəkildə təsis olunub. Bura isə onların kiçik geyimə otaqlarıdır deyə bilərik. Qarşıda isə bizi balaca belə özləri kimi rəngarəng olan sinif otaqları qarşılayır. Burada onlar yeni-yeni biliklər əldə edəcək və Azərbaycanın gələcək inkişafı naminə dayanmadan çalışıb addımlar atacaqlar, uğurlar əldə edəcəklər. Qeyd etdiyimiz kimi Sus kənd Sus kəndində 25 hektar ərazini əhatə edəcək yeni bir yaşayış təmin olunub ki, 59 evdə tamamilə hazırdır. Bununla yanaşı, eyni zamanda 132 yerlik məktəb də tamamilə hazır bir vəziyyətdədir və qısa zamandan sonra həm bağça, həm də ki, məktəb öz balaca doğma fidanlarını, eyni zamanda şagirdlərini qarşılamağa hazırdır və biz də Asıvə Xəbər komandası olaraq həmin görüntüləri, tarixi anları da sizə təqdim etməyə çalışacağıq. Hələ ki, Sus kənd bağçasından sizə çatdırmaq istədiklərimiz bu qədərdir. Qarşıdakı buraxılışlarımızda daha ətraflı məlumatlar verməyə çalışacağıq. Buyurun, söz yenidən sizdədir. Bəli, əməkdaşımız Ayşən Cümşidova Sus kəndində hazır olan kənd uşaq bağçasından son görüntüləri bizə, son məlumatları təqdim etdi. Biz də davam edirik, qayıdış davam edir. Bu çərçivədə əlbəttə ki, həmin işğaldan azad olmuş ərazilərdə hazırlıq işləri, onların bərpası işləri davam edir. Kəlbəcər şəhərinin baş planı təsdiqlənib artıq. Plana əsasən Kəlbəcər şəhəri mövcud məskunlaşma ərazisini və yaxınlığındakı Boyaqlı kəndini əhatə edəcək. 2040-cı ilədə inkişaf konsepsiyasına uyğun olaraq 290 hektar ərazidə salınacaq yeni şəhərdə 17 min əhali yaşayacaq. Şəhərin mərkəzi orta mərtəbəli, çox mənzilli və inzibati binalardan ibarət olacağı bildirilir. Ətrafda isə fərdi yaşayış evlərinin tikintisi aparılacaq. Şəhərdə həmçinin 4 məktəb, 4 uşaq bağçası, 2 xəstəxana reabilitasiya mərkəzi, işğal və zəfər muzeyləri, həmçinin mehmanxanalar, müxtəlif ictimai iaşə obyektləri və digər idman meydançalarının tikintisi də planlaşdırılır. Dövlət Sərhəd Xidmətinin Horadiz Sərhəd dəstəsinin xidməti ərazisində xələfli sərhəd zastavası təmirdən sonra istifadəyə verilib. Görülən işlərdə məqsəd şəxsi heyətin sosial məişət şəraitinin yaxşılaşdırılması, maddi texniki bazanın möhkəmləndirilməsidir. Zastavanın inzibati binasında xidməti otaqlar zəruri avadanlıqlarla təchiz edilib və 4 mənzilli yaşayış evləri şəxsi heyətin istifadəsinə verilib. Bu
Bakıda keçirilən Ümumdünya Mədəniyyətlərarası Dialog Forumunun iştirakçılarının azad olunmuş ərazilərə səfəri davam edir. Bu dəfə qonaqlar Ağdamda minaların və partlamamış hərbi sursatların mədəni mülkiyyətə təsiri mövzusunda xüsusi sessiyaya qatılıblar. Sessiyada Maltanın UNESCO üzrə Milli Komissiyasının sədri Raymond Bondin bildirib ki, Azərbaycan çox böyük tarixə malikdir. Qarabağ regionunda mədəni nümunələrin dağıdılması bəşəriyyətə qarşı cinayətdir. Ağdam, Füzuli və Xocavənd rayonlarında Prezidentin xüsusi nümayəndəsinin müavini Bəşir Hacıyev isə qeyd edib ki, 2026-cı ilin sonuna dək Ağdamın Xıdırlı kəndində 719, Sarıcalı kəndində 203, Kəngərli kəndində isə 292 evin tikintisinin başa çatdırılması nəzərdə tutulur. Son illər dünyanın siması dəyişib. Mədəniyyətlər arası toqquşmanın daha da dərinləşməməsi üçün təcili hərəkətə keçməliyik. Sülh və qlobal təhlükəsiz naminə dialoq mövzusunda 6-cı Ümumdünya Mədəniyyətlər arası dialoq forumunda çərçivəsində baş tutan panel iclaslarda əsas müzakirə mövzularından biri də bu istiqamətdə olub. Xüsusilə qlobal inkişaf yolunda qadınların rolu ön plana çəkilib. İndi sülh və təhlükəsizlik məsələsi bütün platformalarda vacib mövzuya çevrilib. Dünyanın bugün sülh və təhlükəsizliyinin təmin olunmasına çox böyük ehtiyacı var. Ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova mədəniyyətlərarası dialoqlarda qadın hüquqlarının təşviqi, qlobal inkişafa doğru adlı sessiyada çıxış edərkən bu məsələlərə diqqət çəkib. Biz Ermənistanla sülh sazişi bağlamaq istəklərimizi forum vasitəsilə dünyaya bəyan etmək istəyirik. Eyni zamanda müxtəlifliyin harmoniyasından istifadə edərək dünyamızı birliyə səsləyəcəyik. Hesab edirəm ki, qadın hüquqları, ayrı-seçkiliyin aradan qaldırılması ilə bağlı məsələlər bütün forumların başlıca mövzusuna çevrilməlidir deyə komitə sədri qeyd edib. Sessiya mövzusu qadınların gücləndirilməsi, onların cəmiyyət və dövlət həyatında iştirakının artırılması, səlahiyyətləndirilməsi, iqtisadi cəhətdən gücləndirilməsi və əlbəttə ki, beynəlxalq şəbəkə, qadınlar şəbəkəsi arasında əlaqələrin artırılması məsələlərinə həsr olunmuşdu. Deməliyəm ki, bir neçə ölkənin müvafiq sahəyə rəhbərlik edən nazirləri, deputatlar, iş adamları, media nümayəndələri, qeyri-hökumət təşkilatlarını, beynəlxalq təşkilatlarının nümayəndələrinin iştirak etdiyi bu panel sessiyada məsələnin bütün tərəfləri ilə bağlı bir fikir mübadiləsi apardıq və əlbəttə gəldiyimiz qənaət ondan ibarət oldu ki, biz bu əhval-ruhu yəni saxlamalı, daha da irəli aparmalı və əməkdaşlığın ən müxtəlif faydalı istiqamətləri üzrə fəaliyyətimizi davam etdirməliyik. Çünki dünyanın həqiqətən də səmimi, faydalı, qarşılıqlı dialoqa çox böyük ehtiyacı var. Sülh və təhlükəsizliyin təmin olunması məhz bundan keçir. Panel sessiyada Türkiyədə qadın hüquqlarının qorunması istiqamətində görülən işlərdən də söz açılıb. Qardaş ölkənin Birləşmiş Millətlər Təşkilatı ilə birgə keçirdiyi proqramın əhəmiyyətindən danışılıb. Parlamentdə təmsil olunan qadın deputatların sayının artmasının əhəmiyyəti də vurğulanıb. UNESCO-nun 2015-ci ildə qəbul edilmiş konvensiyasına diqqət çəkilərək, mədəni hüquqların mühafizə edilməli olduğu bildirilib. Bəzi ölkələrdə qadınların cəmiyyətdən təcrid olduqları, qadın hüquqlarının pozulduğu, azyaşlıların insan alverinin qurbanına çevrildiyi və problemlərin həlli yolları ilə bağlı da müzakirələr aparılıb. Vüsal Qaraca, ASTV Xəbər. Forumun iştirakçıları xəbər verdiyimiz kimi azad olunmuş ərazilərdə səfərdədir. Amma Qarabağ bundan əlavə də xarici qonaqlara ev sahibliyi edir. Norveçli səyyahların Qarabağ və Şərqi Zəngəzura səfəri davam edir. Vaqa klubun 30 nəfərlik heyəti bugün Laçına gedib. Səfərlə bağlı təfərrüatları bizə əməkdaşımız Röyə Qarabağlı birbaşa bağlantıda çatdıracaq. Röyə, səyyahlar səfərinin bu günü necə keçir? Buyur, eşidək səni. Bəli, biz hazırda Laçın şəhərindəyik. Havanın yağmurlu keçməsinə baxmayaraq, Norveçli səyyahların məhz səyahət turları davam etməkdədir ki, onlar hazırda Laçın şəhərindədirlər. Elə qeyd etdiyimiz kimi görüntülərdən də görürsünüz, 3 il müddətində qısa zaman ərzində yenidən qurulan Laçın barədə turistlərə ətraflı məlumat verilir. Səyyahlara bu qısa müddət ərzində Laçının yenidən qurulması, eyni zamanda əhalinin artıq köçdüyü barədə, burada yaşadığı barədə ətraflı məlumatlar təqdim
edilməkdədir ki, ümumilikdə qeyd edim ki, səyahət çərçivəsində biz də səyyahlarla birgə tamaşaçılarımıza ətraflı informasiyalara ötürməyə çalışdıq. Dünən qeyd edim ki, səyyahlar Füzuli, Ağdam, Şuşada oldular. Orada həm 30 il müddətində işğal dövründə dağıntıları öz gözləri ilə gördülər. Eyni zamanda Azərbaycanın apardığı yenidən qurma işləri ilə tanış oldular. Təbii ki, təəssüratlarını öyrəndik. Onlar üçün də heyrətamiz idi və öz fikirlərində qeyd etmişdilər ki, qısa müddət ərzində bu qədər böyük bir işin ərsəyə gətirilməsi çox möhtəşəm bir prosesdir və hazırda da qeyd etdiyimiz kimi Laçın şəhərindədirlər. Laçında bu gün ərzində Laçının gəzməli görməli yerlərində olacaqlar. Laçın barədə ətraflı məlumat veriləcək. Eyni zamanda burada əhalinin məşğuliyyəti və yenidən qurma işlərinin hansı aşamada olduğu, hansı mərhələdə olduğu barədə onlara ətraflı məlumat veriləcək. Qeyd edim ki, səfər hələ də davam edəcək. Sabah səyyahlarımız Cəbrayıl rayonunda olacaqlar. Cəbrayıl rayonu ilə də tanışlıq gözlənir. Ümumilikdə qeyd edim ki, Vaqa klubu və ümumilikdə səyyahların Qarabağa, Şərqi Zəngəzura səfəri bu 10-cu səfərdir və 10-cu səfər çərçivəsində artıq 350-dən çox səyyah Qarabağımızı gəziblər, buradakı reallıqları öz gözləri ilə görüblər. Elə əsas məqsəd də Qarabağ və Şərqi Zəngəzurda real mənzərəni onların diqqətinə çatdırmaqdır ki, məhz real vəziyyətlə özləri öz gözləri ilə görsünlər və bunu dünya ictimaiyyətinə çatdırsınlar. Hələlik bizdən bu qədər deyirik. Təbii ki, səyahət müddətində ətraflı məlumatları sizlərə təqdim etməyə çalışacağıq. Buyurun, söz sizdədir. Bəli, əməkdaşımız Qarabağda səfərdə olan Norveçli səyyahlardan bizə onların səfərlərindən məlumatı çatdırdı. Biz Qarabağdan paytaxta keçirik. Sabahdan İçəri şəhərdə Milli Xalça Festivalı başlayır. Bununla əlaqədar mayın 4-ü və 5-də Qoşaqala qapısından nəqliyyat vasitələrinin girişi və ərazidə hərəkəti müvəqqəti olaraq məhdudlaşdırılacaq. Hazırda əməkdaşımız Rəhilə Rafiq qızı həmin ərazidədir. Daha ətraflı məlumatı ondan eşidəcəyik. Rəhilə, buyur, efirdəsən. Bəli, məhdudlaşdırma bugündən etibarən 5 maya dək davam edəcək və onu da qeyd edim ki, hansı küçələr məhdudlaşdırılacaq. Bu, hazırda olduğumuz Qoşaqalanın girişidir və həmçinin Kiçik Qala küçəsi 52-128, Güllə küçəsi 15-22, Böyük Qala küçəsi 41-51, Asəf Zeynalı küçəsi 21-65 ünvanlarında həyata keçiriləcək və ümumiyyətlə istərdim ki, bir qədər bu Milli Xalça Festivalı ilə bağlı sizə də məlumat verim. Bu, Azərbaycanın ilk Milli Xalça Festivalıdır və ümumiyyətlə Dövlət Tarix Memarlıq, İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsi və Azər Xalça Açıq Səhmdar Cəmiyyətinin təşkilatçılığı ilə İqtisadiyyat Nazirliyi və Aspromonun dəstəyi ilə keçiriləcək. Ümumiyyətlə, 2 gün davam edəcək festival çərçivəsində İçəri Şəhərdə müxtəlif tədbirlərin keçirilməsi gözlənilir. Burada həm xalça ustadlarının müxtəlif seminarları, bura həm böyüklər və həm uşaqlar üçün müxtəlif xalça dərsləri, xalça toxuma dərsləri daxildir. Həmçinin bu belə deyək, tədbir çərçivəsində İçəri Şəhər müxtəlif xalça ornamentləri ilə bəzədiləcək. Həm konsert təşkil olunacaq, həm də ki muğam günləri, muğam gecələri təşkil olunacaq. Belə, hələlik çatdıracaqlarımız bunlardır. Buyurun, sözü sizə ötürürük. Bəli, əməkdaşımız Rəhilə Rafiq qızı bizə məhz mayın 4-də və 5-də İçəri şəhərə girişi məhdudlaşdırılması ilə bağlı ətraflı məlumatları təqdim etdi. Biz də dünya gündəminə də nəzər salaq. Böyük Britaniya Ukraynaya illik 3 milyard funt sterling hərbi yardım ayıracaq. Bu vədi Birləşmiş Krallığın Xarici İşlər Naziri David Cameron Ukraynaya səfəri zamanı deyib. Kiyevdə Prezident Volodimir Zelenski və Ukrayna rəhbərliyinin digər üzvləri ilə görüşən Cameron Britaniyadan Ukraynaya Zenit raketləri və avadanlıqlar da daxil olmaqla yeni silah-sursat göndərildiyini açıqlayıb. Diplomat Kiyevin Mikhailov meydanında Ukrayna ordusunun döyüş meydanında qənimət götürdüyü Rusiya hərbi texnikalarına da baxıb. Cameron bildirib ki, Ukraynanın Londonun verdiyi silahlardan Rusiya daxilindəki hədəfləri vurmaq üçün istifadə etmək hüququ var. Bu silahlardan necə istifadə etmək Ukraynalıların öz qərarıdır. Onlar öz ölkələrini müdafiə edirlər. Bu, tamamilə aydındır. Rusiya Ukraynaya hücum etdi və Ukraynanın Rusiyaya cavab zərbəsi endirməyə tam haqqı var. İndi isə Cənubi Qafqazda müəyyən bir neçə gündür yaranan hərəkətliliklə bağlı bir bağlantımız olacaq. Gürcüstanda xarici agentlər haqqında mübahisəli qanun layihəsinə qarşı etirazlar davam edir.
davam edir. Ötən gecəki nümayişlərdən sonra hazırda Tiblisdə vəziyyət necədir? Yeni aksiyalar planlaşdırılıb mı? Bu barədə Gürcüstan paytaxtından bizimlə birbaşa bağlantı olan əməkdaşımız, xüsusi müxbirimiz Ruslan Həsənov məlumat verəcək. Ruslan, son məlumatları səndən eşidək, buyur. Bəli, Gürcü ordusunun təşəbbüsü ilə parlamentdə müzakirə çıxarılan xarici təsirin şəffaflığı haqqında qanun layihəsinə etirazlar demək olar ki, burada artıq adi hal alıb. Hər gün saat 19-dan etibarən parlament binası qarşısına etirazçılar toplaşırlar və gördüyünüz Rustaveli prospektini bağlayırlar. Və eyni zamanda həmin aksiya o templə səhər saatlarına dək davam edir. Və hazırda isə nisbi sakitlikdir və gördüyünüz kimi parlament binası qarşısında abadlıq xidmətinin əməkdaşları təmizlik işləri həyata keçirir. Və hər gün etirazçılar parlament binasının divarlarına müxtəlif şüarlar yazırlar və hazırda onun təmizlənməsi işləri ilə bağlı burada da müəyyən tədbirlər icra olunmaqdadır. Və onu da qeyd edeyim ki, ümumiyyətlə, Gürcüstan hakimiyyətində müxtəlif fikirlər mövcuddur. Paytaxt Tbilisi eyni zamanda müxtəlif fikirlər mövcuddur. Və onlar hesab edirlər ki, Gürcüstanda baş verən son bu proseslər Qərbin burada reallaşdırdığı bir şoudur. Ümumiyyətlə də öz müşahidələrimə əsasən deyə bilərəm ki, yəni hər gün aksiyalar zamanı bura gənclər toplaşırlar və sanki onlar burada əylənirlər və təbii ki, haqlı olaraq da bu da Qərbin burada reallaşdırdığı bir şou kimi qəbul olunmaqdadır. Və ötən günlərdə də bildiyiniz kimi Gürcü ordusunun təşəbbüsü ilə burada ictimai toplantı keçirildi və Gürcüstanın hər bir nöqtəsindən insanlar həmin ictimai toplantıya qatıldılar və dövləti dəstəklədiyini bildirdilər. Və hakimiyyət də bunun fərqinə varır və bilir ki, bu Qərbin Gürcüstanda reallaşdırdığı bir çirkin oyundur. Ümumiyyətlə, hakimiyyətdə müəyyən fikirlər mövcuddur və onlar bildirirlər ki, biz Avropanı sevirik, demokratik cəmiyyət uğrunda mübarizə aparırıq və demokratik cəmiyyət yaradırıq və əlbəttə ki, bizdə demokratiya mövcuddur, amma müəyyən bürokratik əngəllər var ki, bu əngəllər də Qərbin özündən gəlir. Bir sözlə, onlar Qərbi bürokratiya, bürokratik insanlar, Qərbdəki liderləri bürokratlar adlandırıblar. Və ümumiyyətlə, Gürcüstan cəmiyyətində də bunu anlayırlar, fərqinə varırlar, başa düşürlər və elə aksiyalara qatılan insanları müşahidə edərkən də bunu anlamaq mümkündür. Ümumiyyətlə, bir daha onu diqqətinizə çatdırım ki, hal-hazırda nisbi sakitlikdir və artıq bir daha onu da qeyd edeyim ki, aksiya burada paytaxt Tbilisidə belə deyək, ənənəvi hal alıb, hər gün saat 19-dan etibarən yenidən insanlar bu meydana toplaşırlar. Təbii ki, bu Qərbin maliyyələşdirdiyi müəyyən qeyri-hökumət təşkilatları var, müəyyən media qurumları var, hansı ki, həmin qeyri-hökumət təşkilatları və media qurumları öz ətrafına topladığı insanları bir araya gətirir və onları istiqamətləndirir. Yəni, etiraz aksiyasına qoşulanlar, belə demək olar ki, ayrı-ayrı qruplaşmalardır. Təqdim edəcəklərim bunlar idi. Buyurun, söz sizdədir. Bəli, Ruslan Həsənov idi bu bizimlə birbaşa bağlantıda Tbilisidən son məlumatları diqqətimizə çatdırdı. Biz isə davam edirik, ölkə gündəminə qayıdaq. Yenidən Gəncə Şəhər Birləşmiş Xəstəxanasının vəzifəli şəxsləri mənimsəmədə ittiham olunur. Baş prokurorluğu mətbuat xidmətinin məlumatına görə Vidadi Hüseynov, Məhəbbət Abdullayev və digərləri ilə əlbir olaraq faktiki işə gəlməyən çox sayda işçinin kart hesablarına son 3 ildə köçürülmüş ümumilikdə 364 min manatdan artıq pul vəsaitini mənimsəyib. İş üzrə cinayət işi açılıb, onların xidmət otaqlarında və digər ünvanlarda axtarışlar aparılıb, iş üzrə əhəmiyyət kəsb edən sənəd və başqa sübutlar aşkar edilərək götürülüb. Məhkəmənin qərarı ilə hər iki şəxs barəsində ev dustaqlığı növündə qəti imkan tədbiri seçilib. Hazırda vurulmuş ziyanın dəqiqləşdirilməsi və digər təqsirli şəxslərin müəyyənləşdirilməsi istiqamətində tədbirlər davam etdirilir. Media haqqında qanunun qəbulu bu sahədə yeni inkişaf mərhələsinin əsasını qoyub. Media İnkişaf Agentliyinin təşkil etdiyi İctimai Proseslər Media Müstəvisində mövzusunda forumda bu barədə danışılıb. Bildirilib ki, Azərbaycan mediası öz işini müasir səviyyədə qurmaqda, jurnalistikaya olan ictimai etimadın daha da möhkəmləndirilməsində maraqlıdır. Forumda xüsusi yanaşma tələb olunan həssas mövzuların işıqlandırılmasında jurnalist peşəkarlığının vacibliyi də diqqətə çatdırılıb. Forum panel sessiyalarla davam edəcək. Gün ərzində davam edən panel sessiyalarda həm
kiberbullyingə qarşı effektiv mübarizə, kiber maarifləndirmə, sosial məsələlər, erkən nikah və mənşə zorakılığı kimi həssas mövzular ətrafında müzakirələr aparılacaq. Onların mediada düzgün işıqlandırılması və eyni zamanda bilirsiniz ki, bu il Azərbaycanda çox böyük mötəbər bir tədbir keçiriləcək, COP29 və bunu nəzərə alaraq bizim ayrıca bir panel sesiyamız da olacaq. O isə Yaşıl Dünya naminə həmrəliyi ilinə həsr olunub. Bu il təşkil olunacaq sertifikatlaşdırma imtihanının vaxtları məlum olub. Elm və Təhsil Nazirliyinin qərarına əsasən ilk dəfə imtihanda iştirak edəcək müəllimlər üçün test mərhələsi iyunun 21-i, 22-si və 24-ündə keçiriləcək. Ötən il uğur qazana bilməyən müəllimlərin təkrar sertifikatlaşdırma imtihanı isə iyunun 8-ində başlayacaq. Sertifikatlaşdırma prosesində ibtidai sinif, riyaziyyat, xarici dil, Azərbaycan dili və ədəbiyyat fənlərini tədris edən müəllimlər iştirak edəcəklər. Bakı metrosunun inkişafı ümumilli lider Heydər Əliyevin adı ilə bağlıdır. Məhz onun sayəsində bugün metro şəhərimizin əsas nəqliyyat arteriyasına çevrilib. Ulu Öndərin anadan olmasının 101-ci il dönümünə həsr edilən Yaddaşımızın İzi ilə adlı konfransda bu barədə danışılıb. Tədbirdə Heydər Əliyevin Bakıda metro tikintisinin daimi dəstəyi, bağlanmaq ərəfəsində olan metropolitinin nəinki çətin vəziyyətdən xilas edilməsi, hətta inkişafı yoluna qədəm qoymasındakı misilsiz xidmətlərindən danışılıb. Ulu Öndərin bu istiqamətdəki fəaliyyəti yenidən xatırlanıb. Çünki Azərbaycanın kənd rayonlarında Bakıda bədii gimnastika üzrə Avropa Kuboku turniri başlayıb. Avropa gimnastikasının təşəbbüsü ilə ilk dəfə keçirilən yarışa 34 ölkənin idmançıları qatılıblar. Ölkəmizin mötəbər turnirdə Güllü Ağalarzadə, Kamilə Əliyeva, Yelizaveta Luzan, Dərya Sorakina, Ləman Əli Muradova və Zeynəb Hümmətovadan ibarət qrup hərəkətləri komandasında, eləcə də fərdi mübarizədə Zöhrə Ağamirova və Kamila Seyidzadə təmsil edir. Daha ətraflı məlumatı hazırda Milli Gimnastika Arenasında olan əməkdaşımız Şöhrət Hüseynindən öyrənəcəyik. Salam Şöhrət, buyur söz sizdədir. Salam, hər vaxtınız xeyir olsun. Bakı daha bir ilkə imza atır. Paytaxtımızda ilk dəfə olaraq bədii gimnastika üzrə Avropa Kuboku yarışları keçirilir. Yarışlar Milli Gimnastika Arenasında təşkil olunub. Artıq bir neçə saatdır ki, yarışlar başlayıb. Hazırda idmançılar fərdi növ üzrə xalça üzərində mübarizə aparırlar. Onu da qeyd edim ki, artıq bir neçə ildir ki, ölkəmizə bu idman növünün inkişaf etdirilməsi, gimnastika arenalarının mövcudluğu, həmçinin gimnastlarımızın qitə və dünya yarışlarında yüksək nəticələr əldə eləməsi, Avropa gimnastikasının, yəni ali qurumun ilk dəfə olaraq paytaxtımıza belə bir yarışın keçirilməsinə qərar verməsinə əsas səbəblərdən oldu. Onu da qeyd edim ki, 34 ölkənin idmançıları mübarizə aparır. İdmançılarımız ciddi rəqiblərə qarşı çıxış edirlər və inanırıq ki, bütün yarışlarda olduğu kimi bu yarışda da idmançılarımız yüksək nəticəyə imza atacaqlar. Onu da qeyd edim ki, üçün davam edəcək Avropa Kuboku İdman TV vasitəsilə canlı yayımlanır. Bizdən bu qədər, sözü sizə verirəm. Bəli, əməkdaşımız Şöhrət, məhz İdman TV-də canlı yayımlanan Avro Kubokla bağlı son məlumatları diqqətimizə çatdırdı. Biz isə sonda qaynar xəttimizi də diqqətinizə çatdıraq. 051-511-1956 ASTV xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə məlumat verə bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Belə, ASTV xəbər komandasının bu saata çatdıracaqlar bu qədər. Hələlik.